وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Aleykum salam. Bəzi qardaşlar var, qardaş soruşur ki, bəzi adamların qruplarındadır və deyir ki, biz faydalanırıq və s. Biz tərk eləməliyik və s. Təbii ki, düz deyir, onların öz işidir. Sadəcə biz məsləhət görürük, onların öz işidir. Ancaq biz onlara məsləhət görürük ki, elmi bilən adam, salamat adam, aydın adamdan götürün. Və salam. Amma bir gün belə deyir, sabah belə deyir, öz mövqeyin izhar eləyə bilmir. Öz mövqeyin qorxu-qorxu danışır. Və s. və s. Hələ adamlardan arxayın olmaq olmazlar. Çünki bu elm sizin dininizdir və dini məsələləri daha çalışma lazımdır. Dəqiq olasınız, daha ehtiyatlı olasınız, daha aydın olasınız. Sizin dinimizlə bağlıdır məsələlər. Mən eyniyə, qardaşlar, yəni bizdən nəsiyyətdir, din nəsiyyətdir və salam. Dadıyamaq olanın üstündə və s. Sadəcə nəsiyyət edin və salam. Salam. Amma o qardaş soruşur ki, yəni Mədinəyə gedəndə kimsə gəldi məni görüşdü. Yox, düzü mən də istəmərəm. Düzdür, orada tələbələr hamısı elə deyil. Orada bir neçə nəfərdir sadəcə bacılıq eləyir bu mumeyili hərəkatına. Bəlkə də başqa tələbələr gəlsəydi, belə təzə tələbələr və s. bəlkə də görüşərdim mən. Amma təbii ki, mən o müəyyən adamlar var orada, onlarla görüşmək istəmərəm heç vaxt. Amma əlhamdülillah, yəni, bilirsiniz, qardaşlar, yəni bir şey demək istəyirəm də, hətta əgər, məsələn, Şeyx Suhim ilə görüş alınmasaydı belə, yəni lazım deyil sarsılmaq və s. Yəni, onlar öz-öz görürsünüz ki, yəni, o boyda problemli adamlar barədə susurlar. O boyda problemlə, məsələn, adil barədə susurlar. Yəni, dəhşətli üzürlər gətirirlər və s. Hər halda, axırda, sonda deyirlər, əsli sələfi də ona görə. Daha heç nə deyə bilməyəndə. Amma gedirlər, məsələn, şübhə gətirirlər. Özür bilirsiniz ki, bu müddətlərdə daha elə bir şey olmayıb ki, toxunmasınlar. Ki, şübhə gətirmək üçün, ətrafındakiləri inandırmaq üçün ki, gəh deyirlər yalancı, gəh deyirlər belə, gəh deyirlər nə bilir dünya məsələlərdə, gəh belə, gəh belə. Sonra gəyib yalan şeyxlərə məlumat çatdırırlar ki, belə-belə. Özü də bilirsiniz, maralı budur ki, o sual verən adam deyir ki, mən elə gəldi. Və bu maralıdır. Deyir, mən elə gəldi. Və sonra da özü də deyirlər, biz dəqiqləşdirmək lazımdır. Yox, yaxşı zənd olmaq lazımdır. Bilirsiniz, onlar ki, o mumeyyimin həcrini təbliğ edirlər, özləri tətbiq eləmirlər başqalarına aid olanda. Amma öz mumeyyilərinə aid olanda dəhşətli üzürlər gətirirlər. Və sular. Və indiyəcən siz özünüz görürsünüz ki, məsələn, adildə ciddi problemlər var. Heç biri çıxıb bir dənə şey danışmayıb. Heç biri gedib bir dənə şeyxdən soruşmayıb ki, şeyx. Hətta o şeyxləri ruh eylidən gedib soruşmayıblar. Ki, belə. Yəni, bunlar əslində dəvət, mənhəc məsələləri, yox, şəxsi maraqlar daha üstündür. Belə görsənir. Amma o ki, qaldı, yəni fakt budur ki, dəlil nədir? İndiyəcən heç kəs bir dənə söz deməyib. Yəni, bir dənə şey deməyib ki, bəli, doğrudan da o düzgün deyil, bəli, doğrudan da tövbə eləmək lazımdır və açıq-açıqa bildirmək lazımdır və problem bir dənə olsaydı, dərd yarı. Və burada bir neçə və bu adam getdiyicə bunun problemləri görsənir. Getdiyicə. Və əgər əvvəli bir dənə idisə, axırda məlum oldu ki, bunda nə qədədir? Lakin hamısı susub. Hamısı susub, əksinə, məsələn, kim ki danışır, onu tənqid olunur, gəyib şeyxlərə cürbəcə məlumat çatdırırlar. Yox, mən əlhəmdə qarşılayan oldu, qardaşlardan oldu, əlhəmdülillə, kifayət idi o. Amma onlardan düzü ola bilər bəzilərini, mən görüşərdim. Ancaq, yox, mən heç xəbər deyilmədim axı. Xəbər deyilmədim ki, mən gəldim artıq Mədinədəyəm. Ola bilsin ona görə. Bu qədər. Aleykum salam. Şeyx Suhem ilə, əlhamdülillə, şeyxlə
görüş alındı. Birinci getdi, həmin gün alınmadı. Dedi ki, özü dedi ki, sabah sün gəlin səhər. Görüşdü, birinci tanışlıq verdik. Özü də maraqlandı. Kimsiz, haradansız. Şeyx Qarabağdan soruşdu. Vəziyyət necədir? Və sadəcə biz dedik, müəyyən qədər məlumat verdik. Sadəcə bilmirdi nə qədər qaçqın var, 1 milyon axın təəccübləndi şeyx. Sonra belə ümumi məlumat verdik özümüz barədə. Sonra dedi ki, bəs bu yaxınlarda gəlmişdilər tələbələr sizin yanınıza. Bir neçə dənə sualların orada da bir barədə sual verdilər. Yəni, ümumiyyətlə, dəvət barədə, dəvətçi barədə iki dənə məsələni gətirdilər. Yəni, siz də belə demirsiniz. Onlar da, sadə yayırlar ki, Şeyx Süheymi filan kəsə cərh elədi. Deyirəm, o şəxs məndən gedirdi söhbət. Şeyx düzü təəccübləndi. Dedi, mən səni qəst eləməmişəm də, ümumən deyirəm ki, məsələn, bu cür demək düzgün deyil və s. Mən danışdım vəziyyəti biraz və şeyx sonra düzdür, dedim ki, bax, mənim mövqeyim budur. Təbii ki, mən o sözlər ki, var, onlara açıqlama gətirmişəm, aydınlığı gətirmişəm dəfələrlə və mövqeyim də budur. Və salam. Şeyx düzü çox təəccübləndi, dedi, belə şeylər olur, görürsən, elələr şeyxlərin adına, alimlərin adına istifadə edirlər, görürsən, kimlər isə vurmaq üçün və s. Sonra israr elədik, şeyx, yazın, yazın səsimi və biz də yazdıq və salam, sadəcə düzdür, başqa məsələlər də istəyirdim, müzakirə eləyək, çünki suallar var idi, bir neçədən sual hazırlamışdıq, lakin Şeyxin yanında adamlar var idi, ona görə tələbələr var idi. Həmçinin şeyx özü də dedi ki, mən çıxmalıyam. İşte, belə qısa, qısa da ümumiyyəm neçə dəqiqə davam elədi, belə yarım saat nə qədər. Əlhamdülillah. Yəni, yaxşı, yaxşı oldu söhbətimiz, əlhamdülillah. Tamam. Amma o Şeyx Süheym ilə görüşdən sonra, indi nə nəsiyyət edirəm o birisilərə, müxaliflərə, bilirsiniz, o müxaliflər, onlar o şeyləri qəbul eləməyəcəklər onsu da. Çünki bu şeylər adamların minhəcdən bağlıdır. Ona görə onlar, yəni problem minhəcdənində də onların. Hansısa bir-iki dən sözlərində yox. Və məlum idi ki, onlar Şeyx Süheym ilə görüşəndə yalan danışmışdılar. Və maralı da burada ki, əgər avam, adı, sıravı adam olsaydılar, deyərdim, hə, yəni İnsandır da, başa düşmür və s. Amma elm tələbələri və s. və orada deyirlər, gör ki, məsələn, magistr zad da var idilər, onlar da var idi. Lakin onların da susub qulaq asmaqları görürsən ki, qərəzli idi. Sadəcə istəyirdilər ki, məsələləri elə qoyurdular ki, istəyirdilər şeyh nəsə danışsın. Və maralı da vurdu ki, orada heç mənə adımı çəkmədilər, sadəcə dilə bir dənə dəyi. Və maralı da vurdu ki, o sözləri ki, gətirirdilər. O sözləri onların arasında olanlardan deyənlər var. Düzdür, o 10 nəfərin yox. Amma onların minhəcində olan deyənlərdən var. Sadəcə məclis qərəzli idi. Düzdür, mən Şeyx Süheym ilə belə Allah subhanət hələ sadəcə hasanlaşdırdı, belə görüş baş verdi və düzdür, məqsədim o demək deyildi ki, gəlmiş Şeyx Süheymə deyim ki, Şeyx Süheymə məndən yaxşı danış da, nə olar, xahiş ilə və s. Yox, əli, məqsəd o deyildi. Məqsəd o idi ki, ümumiyyətlə, şeyxə deyim bu məsələləri ki, şeyx ümumiyyətlə, belə şeylə olanda, yəni bəziləri istifadə edir, hizbilər xüsusən, gəlirlər, məsələn, deyirlər, ümumi bir məsələni soruşurlar, sonra gedirlər, onu yönləndirirlər şəxslərə və deyirlər, şeyx ki, sən kimsə cərh eləmsən adına. Şeyx düzü bu məsələdən təəssüfləndi və biraz danışdıq və mən ona tanıtdım, mən kiməm. Özü də deməli,
bəzi suallar soruşdu. Və deyim ki, şeyx bəzi şeylərdən qafildir. Yox, əlhamdülillah, şeyx gördüm ki, Qarabağı soruşdu. Düzdür, bilmirdi ki, bizdə məsələn 1 milyona yaxın qaçqın var, məcburi köçkün. Bilmirdi bunu. Düzdür, bunu deyəndə təəccübləndi şeyx. Sonra özü, o zapis isə özü tələb elədi. Özü istədi. Özü istədi ki, yazın məni, sözümü. Mən orada deməli sənə mən heç nə demirəm, çünki hətta bəzi şeylər tövsiyə elədi. Sadəcə dedi ki, bəzi sözlər var, yaxşıdır işlətməyəsən və ya belə deyəsən. Və yəni xülasə, yəni bu oldu söhbət. Özü tələb elədi ki, yazın. Yazın, əgər mənim adımdan artıq roliklərdə belə qoyurlar ki, Şeyx Süheymi qaməti cərh elədi, sonra çıxır tələbələrdən kimsə deyir, bu dəhşət təfsilatdır, cərhdir və s. Şeyx özü tələb elədi ki, zaps eləyin. Zaps elədi və başqa söhbət eləmək istəyərdi şeyxlə, ancaq düzü vaxt yox idi, yanında şeyxin, yəni otaqda gözləyirdilər, yenə qonaqlar da var idi. Ona görə özü də üzr istədi ki, bəs mən gedməliyəm. Yəni geniş istəyirdi şeyxlə söhbət eləyək. Sadəcə bu məsələyə toxundu, özündə xoşu gəlmədi, hətta bəddua elədi. Və salam. Amma qaldı ki, məsələn, o indi obrislər nəsiyyət eləyir. Obrislər əksinə, mən də işləyirəm, qardaşlar deyir ki, əksinə onlar bu məsələdə başlayırlar şübhə gətirməyə, deyirlər ki, görsən, məsələn, şeyx B hərfidir, amma onlar T hərfidirlər və ya cürbəcür başlayırlar şübhə gətirməyə, sadəcə fikir vermək lazım deyil. Əlhamdülillah, yəni məqsəd o demək deyildi ki, mən oraya gedmişdim, deyim ki, şeyx mənə ələ demək, yox. Sadəcə məqsəd o idi ki, ümumiyyətlə gəlib belə xəbər verəndə müəyyən şəxsdən o şəxsi öyrənmək lazımdır kimdir. Amma ümumən məsələn, hansı məsələni gətirirlər, sonra gedib yönəldirlər. Və bu da şeyx özlədir ki, bu çox xəbis yoldur, xəbis üslubdur. Yəni, onlar faydalanmağı Allah bilir. Allah bilir, əksinə onlar bu saat şübhə gətirirlər bu söhbətə və s. Sadəcə fikir vermək lazım deyil və salam.